Yani eğer insan əql ve düşüncesi yüksek olmuş olsa, Allah'ın təqdirine dəxalət eləməz. Yani Allah'ın təqdirine təslim olarak onunla razılaşar. Yani Allah neyin doğru ve düzgün olduğunu o bilir. Bəzən görürsən, Allah bir övladımızı elimizden aldıqda, Allah heç bir atıya, anıya övlad, körpə dağı çektirmesin, göstermesin. Bu bizim duamızdır. Ama biz görürük, dua ilə sök də illərlə bunun hal şahidi oluruq. Aramızda olanların belə başına gəlmiş, o hadisəni yaşamış. Ama məsələ burasıdır ki, bəzən İnsanlar bu cür söyleyir ki, o vaxtsız getdi. Əslində bu ifadə bəşər tərəfindən Tanrıya isyandır. Çünki onu vaxtında yaradan Allah vaxtında da aparmış. Tanrı baxışıyla vaxtsız anlam, vaxtsız bir şey yoxdur.